Şəmsəddin müəllim, uzun müddət polis rəisi işləmisiniz. Bugün ölkədə bəzi şayələr, məlumatlar, iddialar var ki, bəzi açılmayan cinayətlər var ki, onların açılmasına kimsə mane olur. Sizin fəaliyyətiniz dövründə belə bir halla rastlaşmısınızmı? Hansısa ağır cinayətin açılmasına təzyiqlər olsun? Baş vermiş ağır cinayətlərin açılmasında kənardan maneələrin olması bu mümkünsüzdür. Mümkün hal deyil. Yəni söhbət qanunvericilikdən yox, şəxsi təzyiqdən gedir. Hakimiyyətin budaqlarında ola bilsə hər hansı məmur polisə dırnaq arası dur deyir. Bundan iş olmaz. Belə hallar yoxdur. Çünki bütün hallarda məlumatlar kollegiyaya sızır. Daxili İşlər Nazirinə, onun müavirlərinə, Bakı Şəhər Baş Polis İdarəsinə və ilə axır. Bütün kollegiyanın üzvlərinə bu məlumatlar sızır və bunu sandıqda saxlamaq mümkün deyil. İl ərzində 300-ə yaxın cinayətkar qrup zərərsizləşdirir. Bu kriminal qrupdur. 300-ə yaxın. Bəzən 250, 240. Yəni fikir verin, kriminogen durum nə qədər nəzarətdədir. Yüzlərlə insanlar xarici ölkələrdən ekstradisiya olunurlar Azərbaycana. Yəni burada cinayət törədiblər, sonra müəyyən şəraitdə qaçıb ölkənin hüdudlarının kənarda gizlənsələr də xeyri olmur. Gətirilir. Yəni bütün hallarda sabitliyin təmin olunması üçün atılan addımlar belə havaya atılan boş güllə kimi deyil.